Elə bu qiymətlərin ardınca yar markalardakı qiymətlərə keçək. Bayram yar markaları metro stansiyalarının ətrafında açılıb, fəaliyyətə başlayıb. Bir var o kənddən şəhərə olan yar markalar, bir də var belə bayram yar markaları. Məncə bu da fərqlidir. Hər halda marketdən fərqli olan qiymətlər var deyirlər. Biz də araşdırdıq. Baxaq. Novruz bazarlığı üçün əksəriyyət yar markaları üst tutur. Bəzi alıcılar qiymətlərdən narazıdır. Bahadılar. Hə, çox bahadır. Qiymətlər hər şeydə qalxıbdır. Marketlərdəki qiymətlərdən fərq necədir? Yaxşıdırmı? Ürəyinizdədirmi? Bilirsiniz, bəzisində fərq var, bəzisində yoxdur. Az da olsa yar markalardan razı qalanlara da rast gəldik. Əladır qiymətlər. Marketlərlə müqayisədə fərq varmı? Böyük. Satıcılar da eyni fikirdədir. Mağazalarla müqayisədə ucuzluğun göz önündə olduğunu deyirlər. Bizdə qoz məsəsinin 10 manat, 11 manat, fındıq 13 manat, 12 manat, fındıq qabılı fındığımız var 6 manat, qoz 4 manata. Qırmızı cəviz 5 manat, görürsünüz. Ağ cəviz 15 manat. Marketdən yəni hər dəsə 1 manat, 2 manat belə qiymətlər fərq eləyir. İnnap məsəl üçün 3 manata var, 4 manata var, 5 manata var. Cır xurma 4-də var, 7-yə var, 2-də var, 7 manata. Ötən iki qiymətlərlə fərq varmı, yoxsa necə? Hər dəsə bəzi mallarda var, biraz 50 qəpik 1 manat var. İddiaların doğru olub olmadığını yoxlamaq üçün çəkilişdən kənar bəzi mağazalarda müşahidə apardıq. Məsələn, təmizlənmiş qoz mağazaların bəzisində kiloqram 17 manatdan başlayıb 31 manata dək təklif edilir. İdənin qiymətində isə mağazalarla müqayisədə təxminən 50 qəpik fərq var. Xırda xurmanın qiyməti isə marketlərlə müqayisədə təxminən 3 manat fərqlənir. Kişmişlər var bax 10 manata, 15 manata, 12 manata. Ərik 11 manata var. Dənəli ərik var 8 manat, kişmiş 6 manat, 7 manat. Görürsünüz, qara kişmiş, sarı kişmiş. Mağazalarda isə kişmişin növündən asılı olaraq qiymətləri fərqlidir. Ən ucuz kişmiş 8 manatdan başlayır. Ərik qurusunun qiymətində isə ciddi fərq var. Belə ki, yar markalarda qiyməti 8 manatdan başlayan ərik qurusunun bəzi mağazalarda ən ucuzunun qiyməti 15 manatdır. Səmənlərin qiyməti demək olar ki, stabildir. Bəzi yerlərdə cüzi fərq hiss olunur. Bu sadələr 1 manatdır, xanım. Dükəndə 1 manat 50 qəpikdir, burada 1 manatdır. Aha, bəs bu bəzəklilər məsələn? Bəzəklilər məsələn 6-ya var, 7-ya var, 8-ə var, bəzəklindən asılıdır da, bəzək növünə görə dəyişir. Ən bahalısı neçədir? Ən bahalısı 12 manatdır xanım, bu tas əmənsi, bax oradadır. Bunlar təkcə quru meyvələr üçün olan qiymətlərdir. Nəzərə alsaq ki, Novruz bayramının süfrəsi bol çeşidli olur, gərək kəlimiz cibimizdə olsun.